Ben o vakit ne dedim? Ben dedim ki Dağlık Karabağ tamamıyla elden gelip, Dağlık Karabağ artık Azerbaycan'ın değil ve Dağlık Karabağ hakkında Azerbaycan devletinin konsepsiyası yoktur. 2020-ci ildə xalqımız müvəqqəti sevincə qərq olsa da, onu gözləyən çətinlik və bəlalardan xəbərsiz idi. İlham Əliyev Rusiya Federasiyasının prezidenti Vladimir Putinin icazəsini alaraq onun istəyinə uyğun formada işğal olunmuş rayonların geri alınması əməliyyatına başladı. Putin Ermənistanın baş naziri Paşinyanı Rusiyaya qarşı etdiyi xətalara görə cəzalandırmaq istəyirdi və bunu İlhamın vasitəsilə həyata keçirdi. İllərdir həsrət qaldıqları torpaqlara qayıtmaq eşqi xalqımızın sadə təbəqəsini elə sevindirmiş və gözünü bağlamışdı ki, Əliyevin yaratdığı şovlara inanır və onun məkirli hilələrini anlamırdı. Beləcə 3000-dən çox insanı qurban verərək rayonları və Şuşa şəhərini erməni tapdağından azad etmək mümkün oldu. Amma Şuşadan Xankəndiyə enərək oranı mərkəzə tabi vəziyyətə gətirməyə Rusiyanın başçısı icazə vermədi. Rusiya gələcəkdə olası problemlər üçün oyunun hakimi tək əlində bir kart kimi Xankəndini saxladı. Beynəlxalq bir siyasi mübarizə meydanı olan Qarabağda müxtəlif maraqlar toqquşurdu və bu prosesdə İlham Əliyev çox kiçik təsirə malik biri idi. Əliyevin marağı şəhid qanları hesabına alınan Şuşada özü və ailəsi üçün turistik bir məkan yaratmaq, yaxud Kəlbəcərdəki qızıl mədənlərinə sahib çıxmaq idi. Xalqı rahatlıqla qırğına verən, sonradan qazi və şəhid ailələrinə biganə yanaşan, vətəndaşının kasıbçılığına zərrə qədər narahat olmayan bir prezidentin yalandan əlinə şəhid şəkli alıb yürüşə çıxması uşaq başı aldatmaqdan başqa bir şey deyildi. İlham Əliyev müharibəyə başlamazdan əvvəl Suriyalı muzdurları və terrorçuları ölkəmizə gətirdi. Bununla həm mənəvi məram və həm də beynəlxalq görüntümüzə zərbə indirdi. Kameralar qarşısında bu faktı inkar etməyə çalışsa da, əldə olan video faktlar, səs yazıları və canlı şahidlər o qədər çox idi ki, hadisələrdən balaca xəbərdar olan insanlar İlham Əliyevin yalan danışdığını bilirdi. İlham Əliyev müharibədən sonra qazi və şəhid ailələri ilə elə bir formada rəftar etdi ki, sanki canlı və övladlarını fəda edənlərə yox, hansısa xeyriyyə cəmiyyətinin siyahısındakı fəqirlərə ehsan paylayırdı. Bəzi şəhid ailələrinə isə tamamilə heç nə verilmədi, heç bir qayğı da göstərilmədi, abrını və həyasını qoruyanlar axtarılmadı. Füzulidə bir ilin içində hava limanı tikilib milyonlarla manat xərc çəkildi. Amma qazilərə hər ay üçün 80 manat civarında iyanə verildi. Bu, qazilərə və şəhid ailələrinə qarşı bir təhqir idi. Günbəgün artan iqtisadi bahaçılığın təsirindən xalqımız və həmçinin qazilər etiraza baş vururdu. Məmur övladlarının savaşa qatılmaması, keyf içində yaşaması və müharibə iştirakçılarına qarşı yekəbaş davranışları ilə bircə iqtisadi problemlər də səbəb oldu ki, onlarla qazi özünü öldürüb intihar etdi. Bütün bu problemlərin əsas səbəbkarı İlham Əliyev idi. Əliyevin Şuşaya olan turistik iştahı və Kəlbəcərdəki qızıl yataqlarına olan həvəsi nəticəsində xalqımız kasıb vəziyyətdə qalmağa məcbur oldu. Müharibə zamanı işi gücü erməni dövlət başçılarını məsxərə etmək olan İlham Əliyev Photoshop bir şəklə istinad edərək Paşinyanın Sorosun tapşırığı əsasında hərəkət etdiyini dilə gətirdi. Məsəl üçün, internetdə məşhur şəkil var. Soros və Nikol Paşinyan. Bilmirəm, görmüşsünüz yoxsunuz, amma axtarsanız taparsınız. Baxın, necə də səmimi bir-birinə sarılıb, vurublar, yapışıblar bir-birlərinə, sanki belə iki başlı əjdahadır. Amma sonradan Əliyevin özünün də Sorosdan göstəriş aldığı üzə çıxdı. Eyni zamanda Paşinyana riyakar şəkildə yumruq göstərən, güc göstərişi edən İlham Əliyev bir müddət sonra Erdoğanla Zəngəzurdan bircə qazanacağı pullara görə Paşinyanla sülh və sazişdən dəm vurdu. Bütün bunlar bir daha göstərdi ki, həm Qarabağ savaşı, həm şəhidlər və qazilər, həm də ümumilikdə bütün Azərbaycan xalqı onun üçün sadəcə oyuncaq vasitəsidir. Əliyev üçün əsas olan öz iqtisadi marağı, cibini doldurmaq və daha çox pul qazanmaq həvəsidir.